Hamıya salamlar. Rəşad Chess YouTube kanalında şahmat dərslərimiz davam edir. Bugünlərdə mövzu məkan üstünlüyü ilə bağlı olacaq və ümumən istəyirəm məkan üstünlüyü mövzusuna 5 dərs ayırım. Qeyd edim ki, məkan üstünlüyü şahmat oyunun əsas aspektlərindən biridir və deyərdim, mövqe oyununun əsaslarından sayılır. Bu oyun Emmanuel Lasker ile ve José Raúl Capablanca arasında baş verib. İkinci dünya çempionudur. Lasker, José Raúl Capablanca ise üçüncü dünya çempionu. İki dünya çempionları arasında baş vermiş oyundur. Əvvəlcə vəziyyətə baxanda görürük ki, hər iki tərəf inkişafı demək olar ki, bitirib. Və istəsəniz bu vəziyyəti pauzaya qoyub, özünüz də fikirləşə bilərsiniz. Ağlarla siz burada nə oynayarsınız? Mən sizə göstərim, ağlar burada nə edib. Ağlar bu vəziyyətdə oynayıblar F4. F4 oynayıblar və mərkəzi xanaları ələ keçirdiblər. Qaralar oynayıblar top E8, at B3 və F6. F6-nın məqsədi odur ki, E5 xanasını istəyirlər ki, tam olaraq da ağlarda olmasın. Və bu vəziyyətdə ağlar yenidən belə deyək, yaxşı bir gediş ediblər və yenidən istəsəniz pauzaya qoya bilərsiniz və düşünə bilərsiniz bu gediş barədə. Ağlar oyunlar F5. Çox maraqlı və ideyalı bir gedişdir. Ağlar mərkəzi xanaları ələ keçirdilər və ən əsası da E6 xanasını və gələcəkdə görəcəksiniz ki, E6 xanası ağlar üçün çox vacib bir xanaya çevriləcək və qarılar üçün böyük bir baş ağrısına çevriləcək həmin E6 xanası. Qarılar oynayırlar B6, qarılar istəyirlər öz filini B7-dən oyuna çıxartsınlar. Fil F4. Burada Capablanca səhvə yol verir, fil B7-də oynayır. Burada əslində dəyişməli idi. Burada dəyişikliyindən sonra əlbəttə fil B7, C5, top D8, hətta atı C6-dan E5-ə keçirmək olar. Yəni, qaralarda heç bir problem olmamalıdır bu vəziyyətdən sonra. Hətta deyərdim ki, qaralar bu vəziyyətdə üstünlüyə də oynaya bilərlər. Amma Capablanca burada səhv yolu verir, dəyişmir F4 xanasında oynayır fil B7. Ağlar özləri dəyişirlər və indi görəcəksiniz niyə görə dəyişirlər. Yenidən çox mənalı bir gediş idi, yəni planlı bir gediş idi. Yenidən bu vəziyyəti pauza istəsəniz qoya bilərsiniz ki, düşünəsiniz bu vəziyyət barədə. Ağların məqsədi odur ki, gələcəkdə atı E6 xanasına gətirsinlər və əgər E6 xanasında dayansa, o atı çox güclü olacaq. At D4, top D8 və at E6. Fikir verin, hal-hazırda at, bu vəziyyətdə at, E6-da 2 dayanan at, qaraların filindən güclüdür. Hətta deyərdim ki, qaraların atı da o qədər də bir işə yaramır. Top D7, top D1 məntiqli yanaşmadı. Ağlar tərəfindən figurlarımızı çıxardırıb, yəni oyunda iştirak etməyən figurumuzu mərkəzləşdiririk. At C8, top F2, top F2 və sonradan məqsəd əlbəttə ki, topu D xətti üzrə qoşulaşdırmaqdır. Top D2 və qaralar bu vəziyyətdən başlayaraq çalışırlar ki, oyunu xilas eləsinlər. Yəni, artıq qaraların əsas məqsədi bu vəziyyəti müdafiə etməkdir. Əlbəttə, bu vəziyyəti artıq müdafiə etmək çox çətin olacaq. Çünki ağların strateji üstünlüyü olaraq çox böyüdür və burada yenidən çox güclü bir gediş edir. Bu gedişdə qeyd edərdim. B4 gedişi çox vacib bir gedişdir. Çünki A5 xanasını, C5 xanasını kontrol edir. Yəni, rəqibə əks oyun şansı vermir. Şah F7 və A3. Ağlar fikir versinizsə tələsmirlər və üstünlüyündən maksimum olaraq istifadə edirlər. Çünki ağlarda yenisi çox güclü at var E6-da, məkan üstünlüyü var,
Qaralarda isə zəifliklər hal-hazırda var və qaralar məcburdur o zəiflikləri müdafiə etsinlər. Top A7 və J4. Qaralar imkan vermirlər ki, hər hansı bir aktiv manevrlər etsinlər. H6 və top D3, A5 və H4. Dəyişiklik B4-də top A7-yə qayıtmağa məcbur olur. Şah F3, top G8, şah F4 fikir verin. Ağların məqsədi odur ki, iki zəifliyi yaradıb və bundan istifadə edib qalib gəlsinlər. J6 və burada oynayır top J3, şah qaçdı. Burada at B6 oynayır və at B6 səhv gedişdi. Amma düşünürəm ki, dəyişiklik də heç bir şans vermir. Çünki dəyişiklik baş versə, top H3 olar, top H8-ə dəyişiklik olar və növbəti gedişlər o qədər də çətin deyil. Əlbəttə, haş xətti üzrə çox böyük bir təzik var və heç sürə müdafiə etmək olmur. Yəni, dəyişiklik baş versə, top H7-yə daxil olsa, qaralar demək olar ki, məğlub olur, yəni şanssız. Burada riskli oyuna üstünlük verir, yəni ümid edir ki, rəqib səhvə yol verər və bundan istifadə edir, amma at B6 zəifdir. Burada ağlar özləri dəyişirlər və planlar dəyişilir. Ağlar öz planlarını dəyişirlər və oyunu haş xətti üzrə aparmağa çalışırlar. Burada əvvəlcə profilaktik bir gediş edir ağlar. Şah J3 oynayır ki, filin xəttindən çəkilsin, həm də tələsməyə ehtiyac yoxdur. Çünki üstünlük var və bu üstünlük stabil üstünlükdir. Şah E8, top H1 və hələ ki, heç bir şey yoxdur və burada ağlar keçid yaradırlar E5 gedişi ilə. Dəyişiklik və at daxil olur E4 xanasına. Yəni, bu vəziyyətdə, misal üçün, belə bir dəyişiklik olsa, yenidən at daxil olacaqdır E4 xanasına. Əlbəttə, bu vəziyyət artıq qaralar üçün uduzulmuş bir vəziyyətdir. At E4. At gəlir D5-ə və burada iki qat zərbə. Burada qaralar öz topunu verirlər, amma başqa bir çarə də yoxdur. Çünki top effektdə olsa, yenidən iki qat zərbə olur. Yenidən iki qat zərb olur və burada yenidən itirilir. Yəni, bu vəziyyətdə qaralar öz topunu verməyə məcburdurlar. Top daxil olur H7 xanasına. Top F8 və çox güclü bir gediş. Top, digər bir top H1 xanasından keçir A1 xanasına və çalışır ki, digər cinahdan hücumunu davam etsin. Fikir verin, hər iki cinahdan hücum davam edərsə, bu zaman qaraların bu vəziyyətdə müdafiə olmağa heç bir şansı yoxdur. Çox gözəl bir, belə deyək, strateji bir düşüncə göstərir burada Emanuel Lasker. Yəni, oyun boyu da biz bunu gördük. Hər bir gedişdə dərin məna və güclü planlı oyun var idi. Şah D8, top A8-dən şah fil qarşısını alır və bu vəziyyətdə ağlar sadəcə olaraq AC5 oynayır və AC5 gedişindən sonra Jose Raul Capablanca təslim olur və əlbəttə ki, burada ağların qalib gəlməsi heç bir şübhə yaratmır. Burada hətta deyərdim ki, əvvəldən də təslim olmaq olardı. Misal üçün, top A1 gedişindən sonra da təslim olmaq olardı. Lakin Capablanca AC5 gedişindən sonra təslim olur. Belə bir gözəl bir oyun idi. Ümid edirəm ki, sizə maraqlı gəldi və bizim dərslərimiz hər gün davam edəcək. Kanala abunə olmağı unutmayın. Bizimlə qalın. Diqqətinizə görə təşəkkür edirəm. Gələcəkdə digər maraqlı mövzulara vaxt ayıracam. Təşəkkürlər hamıya.